Müşfik'i çok sevirdi. Vurguncasına sevirdi. Ruhuyla, şiiriyle de Müşfik'e çok benziyirdi. Kim bilir, belki de dünyadan erken giden parlakların ışığı, onlardan sonra gelen hansısa seçilmişlerin varlığına kavuşarak nurunu saçmakta devam ediyor. Kim bilir? Refik Zeka 60 yıl yaşadı. Müşfik bunun yarısı kadar. Ama Refik Zeka ona kismet olmuş bu ömür payının yarısını da yaşamağa ile 30 ile de razıydı. Ve bunu təsdiq edən tarixi şahid sənəd sübut da var. Xəlid Rızıya min rəhmət. Yaratdığı poetik incilərə, təbiiliklə daşan gözəl tərcümələrinə, şeiriyyət və dərinliklə dolu elmi araşdırmalarına görə, bir insan kimi saflığına, düzlüyünə, bir vətəndaş kimi qeyrətliliyinə, dəyanətinə görə onsuz da bu millətin dilində həmişə Xəlid Rızıya ünvanlanan rəhmətlər də, minnətdarlıq duyğuları da daim var olacaq. Lakin bu qiymətli azərbaycanlının millətimiz qarşısında bir əvəzsiz xidməti də var. O, gündəliklər yazıb və 1960, 1970, 1980-ci illərin Azərbaycan ziyalı mühitinin elə təfərrüatlarını tarixləşdirib ki, bunlarsız həm dünənimiz, həm də bir silsilə böyük şəxsiyyətimiz haqqında təsəvvürlərimiz bütöv olmazdı. Xəlil Rıza Rəfiq Zəkadan 7 yaş böyük idi. Xəlil 1932-ci ildən idi, Rəfiq 1939-dan. Lakin ürəkcə, məsləkcə, ilhamca bənzərlikləri sanki gününə görə heç də kiçik olmayan, səmimi ünsiyyətdə müəyyən maniyyə də çevrilə biləcək bu yaş fərqini yox eləyirdi. Onlar sirdaş, duyğudaş, zövqdaş idilər. Və Xəlil Rıza'nın gündəliklərindəki Rəfiq Zəkanı bu cür başqa heç bir yazıda, xatirədə, xronikada görə bilməzsiniz. Rəfiq Zəka ömrünün, elə Xəlil Rıza'nın özünün də həyatının bu gerçəkçi filmi bizə unudulmaz şairin həmin yadigar gündəliklərindən boylanır. ...1962-ci il noyabrın 22-si. Bakı səhər yuxusundan oyanır. Payızdan çox yazı xatırladan səhər. Hələ küçələrdən yalnız tramvayların, səhər növbəsinə gedənlərin addım səsləri eşidilir. Bir az keçəcək, Bakı küçələri həyatla, səsküylə dolacaq. Və Xəlil Rıza da bir neçə saat sonra evdən çıxacaq. Saat bir radələrində Azər Nəşrə tərəf gedir. Araz Kinoteatrının yanından keçir. Nəşriyyatda görüləsi işləri var. Amma Rəfiq Zəka ilə rastlaşır və planları dəyişir. Çünki Rəfiq elə bir təklif eləyir ki, Xəlil nəzərdə tutduğu bütün başqa görüşlərdən imtina etməyə bilmir. Xəlil, gedək Müşfiqin axırıncı dəfə yaşadığı mənzili sənə göstərim. Xəlil uzaq deyil ki, soruşsa da hiss eləyir ki, heç bu sualına ehtiyac yoxdur. Çünki lap uzaq olsa belə, mütləq gedib Müşfiqin ayağı dəymiş yeri görməyə içərisində qaynar bir maraq dərhal yaranıb. Əslində gedəcəkləri yer uzaq da deyil, Kamo küçəsi 108. Daha Kamo deyilən küçə yoxdur. O vaxtlar belə idi. Bakının əsas mərkəzi küçələrinin çoxu bu xalqın qanını axıtmaqda əli olan yadların adını daşıyırdı. Kamo da köhnə bolşeviklərdən və milliyyətcə də hər cəhətdən üzdənirəq olan qonşularımızdan idi. İndi ora Süleyman Rəhimov küçəsidir. Yəni Azərnəşr tərəfdən ora piyada 10-15 dəqiqəlik yoldur. İki şair yollanır Rəfiqin dediyi ünvana sarı. Yol boyu Rəfiq dayanmadan Müşfiqin şiirlərindən oxuyur.
gəlib yetişirlər 108 saylı binaya. Divara lövhə də vurulub ki, burada Azərbaycanın istedadlı şairi Mikail Müşfiq Qədiroğlu İsmailzadə yaşamış və yaratmışdır. 1908-1939. Xəlil Rızanın gündəliyindəki sonrakı cümlələr riqqət oyadır. Lövhədəki 1908-1939 yazısındakı sonuncu 9 rəqəmini kimsə daşla, ya bıçaqla pozub, əvəzinə 7 yazmışdı. Daha doğrusu yaza bilməmiş, yalnız cızmışdı. Soruşdum ki, görəsən bunu hansı nadürüst eləmiş ola? Rəfiq cavab verdi ki, mən. Əlavə də elədi ki, şairin yaşı onun yaradıcılığının yaşı ilə ölçülür. Müşfiq 1937-ci ildə tutulub. Dustaqlıqda Cavidə yazdığı şeirdən başqa bir şey qalmayıb. Deməli, bir şair kimi həmin ildə də ölüb, 29 yaşında gedib. Rəfiqin bu sözündə, hətta onun intizamsızlıq edib lövhədə düzəliş etməsində mən Müşfiqi böyük məhəbbətlə sevən ürəyin vurğularını eşidirdim. Bu məni sevindirirdi. Rəfiq gözlənilmədən belə bir sual verdi. Xəlil, razı olarsan mı ki, 37-ci ildə tutulanlar hamısı qayıdıb gəlsin, sən öləsən? Hamısı yox dedim. Mən istəyənlər qayıdıb gəlsə, ölməyə razıyam. Cavid, Müşfiq, bir də Yusif Vəzir qayıdıb gəlsə, mən ömrümdən getməyə razı olaram. Rəfiq qayıtdı ki, mənim indi 23 yaşım var. Razıyam ki, cəmi 30 il yaşayım, ancaq Müşfiq qayıdıb gəlsin. Mən bu sadəlöv sözü ortaya atan, cavan şairin ürəyində qaynayan nəcib duyğulara dalmışdım. Müşfiqin payız haqqında bahar ürəkli misraları yadıma düşdü. Payızdır, baxçalar xəzələ dönmüş, təbiyyət bir solğun gözələ dönmüş, təbiyyətdir bizə şiir söylədən, yarpaqlar seçilmir sarı şöylədən. Bir körpə nəfəs də onlara bəsdir, yarpaq da insan da quru nəfəsdir. Dönmüş kəhrəbaya sular xəzəldən, əlində cam tutub rüzgar xəzəldən. Cavan Xəlil Rızalı, gənc Rəfiq Zəkalı həmin payızdan sonra nə qədər yağışlar yağıb, nə qədər küləklər əsib, sarlı qırmızılı nə qədər yarpaqlar tökülüb. Sonra yenə yazlar gəlib, yenə ağaclar tumurcuqlayıb, çiçək açıb. Sonra bir növbəti yaz Xəlil Rızasız gəlib. Sonra bir növbəti qış Rəfiq Zəkasız bitib. Amma həyatdan qoparıldığı günlərdən 10 illər ötəndən sonra da Müşfiq diri olan kimi, bizlərlə əbədi ayrılıqlarından artıq xeyli zaman sovuşan Xəlil Rıza da, Rəfiq Zəka da yaddaşlarımızdakı mehriban surətləriylə, köhnəlməz misralarıylə həyatdadırlar, canlıdırlar, bizimlədirlər. O dünyaya şair geldi, şiir kimi yaşadı ve hayattan da şiirle gitti. Dizinin üstünde son misralarını yazdığı defterçe, elinde kalem, tek. Şairlərin dünyadan gedişi, labüd sonun yaxınlaşdığını hiss eləyəndə, simsarlarını, doğmalarını ətrafına yığıb, onlara son sözlərini pıçıldayan, vəsiyyətini edib yüngülləşən sadə insanların ölümünə bənzəmir. Əsl şairlər dünyadan elə gedirlər ki, onların bir daha qayıtmayacağına inanmırsan. Əksinə, dəli bir möcüzəyə ümid bəsləyirsən.
Xəfif bir intizar həmişə içərində közərir ki, o gedən əslində bir yolluq getməyib. Hardasa buralarda, yaxınlardadır. Qəfilcə qapı açıla, o qayıdıb gələ bilər. Dünyadan, həyatdan şiir yaza-yaza, 59 yaşında, 60-ına çatar-çatmazda köç eləyən Rəfiq Zəka da beləcə. Sanki başladığı şeiri bitirmək üçün növbəti misralarının ardınca uçub gedib, az sonra həmin misraları ilə birgə qayıdıb gələcək.